Bu günlərdə Ləriş rayonunda baş verən dəhşətli yol nəqliyyat hadisəsi kütləvi informasiya vasitələrinin əsas xəbərləri sırasında yer aldı. Təqribən 18-20 nəfər tutumu olan mikroavtobusun qəzağa düşməsi nəticəsində 8 nəfər ölüb, 7 nəfər yaralanıb. Hadisə ilə bağlı Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən verilən açıqlamaya görə, qəzaya uğrayan nəqliyyat vasitəsi özəl şirkətlərdən biri ilə müqavilə əsasında ehtiyat nəqliyyat vasitəsi kimi fəaliyyət göstərib. Mercedes 10SX 784 dövlət qeydiyyat nişanlı mikroavtobus Lənkəran-Nərmənabad 2 marşrutu üzrə fəaliyyət göstərən mövcud nəqliyyat vasitəsində nasazlıq yarandığı hallarda və ya avtobus xəttdən çıxa bilmədikdə ehtiyat nəqliyyat vasitəsi kimi bəzən reislərə cəlb edilib. Uğurlu Yol şirkəti ilə müqavilə əsasında ehtiyat nəqliyyat vasitəsi kimi istifadə edilən avtobusun fərqləmə nişanında olub. Qaza isə avtobusun marşrutdan kənar, qeyri-iş günü Voladikənd sakinlərini pirlərdən birinə ziyarəti apararkən baş verib. Qeyd edək ki, sənəcin daşıma fəaliyyəti lisenziya tələb edilən fəaliyyətlər siyasətinə daxil deyil. Artıq Faqla bağlı Cinayət Məcəlləsinin 263.3-cü. Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma. Ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi açılıb, istintaq aparılır. Xatırladaq ki, analoji hadisə 2019-cu ildə də qeydə alınmışdı. Ələt-Astara yolunda mikroavtobusun iştiraki ilə baş verən dəhşətli yol nəqliyyat hadisəsində 3 az yaşlı olmaqla 8 nəfər həyatını itirmişdi. Qeyd edək ki, Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən xüsusilə uzaq məsafə qət edən sürücülərə səyahətdə Əvvəl nəqliyyat vasitələrinin sazlığını yoxlamaq, yorğun halda avtomobili idarə etməmək tövsiyə olunur. Kiya imuslararası səviyyəyə qədər avtomobil yollarında artan hərəkət intensivliyi fonunda baş verən nəqliyyat hadisələrinin təhlili deməyə əsas verir ki, hələ də sürücülər arasında yorğun, yuxusuz, hətta səhhətində ciddi problemlər olduğunu bildiyi halda, sükan arxasına əyləşən şəxslərə rast gəlinir. Müşahidələr göstərir ki, iş və istirahət rejimini əməl etməyən, fasiləsiz nəqliyyat fəaliyyəti idarə etdikdən sonra, günün qaranlıq vaxtı və ya məhdudiyyətli görünmə şəraitində yenidən sükan arxasına əyləşən sürücü artıq potensial təhlükə mənbəyidir. Təəssüf ki, bu kimi neqativ faktlar daha çox sənişin və daşma fəaliyyəti ilə məşğul olan sürücülər arasında müşahidə olunur ki, bu da son nəticədə ağır və bir çox hallarda bərpa olunmayan maddi-mənəvi itkilərə yol açır. Avtomobil qəzaları ilə bağlı hadisələrin hüquqi tərəfinə diqqət yetirək. Hüquqşünas Emil Aslanovun sözlərinə görə, qəzadan sonra avtotexnika ekspertizə zamanı müəyyən edilsək, sürücü hadisənin qarşısını almağa texniki imkanı olduğu halda qazana törlədibsə, burada artıq sürücünün məsuliyyəti yaranır. Nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulması və E, yol hərəkəti haqqında qanunun tələblərinin pozulması nəticəsində hər hansı bir qəza baş verdiyi anda, e, qəza nəticəsində e, sürücünün günahı ucbatından e, hansısa bir xəsarət almış şəxs varsa, o halda e, cinayət məsuliyyətinin 263.1-ci maddəsi ilə məsuliyyətə cəlb olunur. Əgər e, həmin e, şəxsin yol hərəkəti haqqında qanunun tələblərinin pozulması nəticəsində ölmə səbəb olan hallar mövcuddursa, bu halda ə, deməli 263.2-ci maddə, ə, həmin qanunvericiliyin, yəni Cinayət Məcəlləsinin 263.3-cü maddəsində isə 2 və daha çox şəxsin ölümünə səbəb olduğu halda isə 5 il müddətindən sürücülük hüququndan məhrum edilməklə 5 ildən 10 ilə qədər ə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Emil Aslanov bildirdi ki, avtomobili idarə edən şəxsin sürücülük hüququ olmadan və ya sərxoşaldıq halında hadisənə törətdiyi məlum olarsa, həmçinin 2 və daha çox sərnişinin ölümünə səbəb olma halı mövcuddursa, bu halda həmin şəxslər 7 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası ilə məhkum edilməlidir.